Ötəlinin dekabr ayının 15-dən itibarən ölkə üzrə təbibin tabiliyindəki tip müəssisələrində 20701 nəfər qrip xəstəliyinə qarşı vaksin olunub. Bakı şəhəri üzrə bu rəqəm 4862 nəfər təşkil edib. Şəmkir, Gəncə, Sumqayıt, Mingəçevir, Zaqatala, Göyçay, Ağdaş, Bərdə, Salyan və Tovuz rayonları vaksin olunan şəxslərin sayına görə ilk onluqda qərarlaşır. Qax, Gədəbəy və Saatlı rayonlarında vaksin olunanların sayı digər rayonlarla müqayisədə daha azdır. Hazırda təbibin tabeliyindəki dövlət tip müəssisələrində influenza virusuna qarşı vaksinasiya aparılır.